Bu söhbət başladı təzə məhəllə köçəndə. Avqust ayıydı. Mən də uşaq bir ay yarım uşağı qalmışdım. Dedim ki, qalba baxmayın da sevinirim ikinci də bu da uşaq böyükdür. Dedim ama uşaq, məntəqim darıxırdı uşaq. Bunlar nə qədər bizə zülüm verirlər. O qədər mən fikir elədim, o qədər ağladım, o qədər qaçdım, gəldim. Axırı ki, bir də gördüm ki, sizə uşaq qalmadı. Gedim orada da gəldim, o Tufayk müəllim gəlmişdi. Mən ona dedim, Tufayk müəllim, sizin ucubatından mən uşağı itirmişəm. Səbinə xanım Böyükşür gölünün ətrafında aparılan söküntüdən ziyan çəkən qadındır. Həmin ərazi Olimpiya stadionunun tikintisinə görə sökülür. Qadın söküntü prosesində keçirdiyi stresdən bir ay yarımlıq körpəsini itirib. 4 ay davam edən söküntüdən sonra burada 6 ailə qalıb. Sabunçu rayon icra hakimiyyəti onlara dekabrın 5-nə qədər vaxt verib. Bu müddətə qədər ailələr köçməlidir. Amma onlar deyir ki, verilən kompensasiya ilə ev almaq mümkün deyil. 40 mindən aşağı indi ev var, yoxdur. Mən deyirəm ki, mən iş istəyirəm, pul vermişsiniz, mənə qara-qara evdə bir otaq mənzil verin, bir otaq da verin mənə. Deyir, nə danışırsan, burada sən balaca otaqda yaşırsın, qara-qara ev istəyirsən. Dedim, niyə yox, mən belə baxanda qara-qara ev bir astanovka yaxındayım. Səbinə xanım 10 kvadratmetrlik evdə yaşayır. İcra hakimiyyəti ona 10.000 manat təzminat təyin edib. Bu kompensasiya ilə razılaşmayan qadın həmin ərazidə yol çəkən Azvirt şirkətinə müraciət edib. Onlar qadına əlavə 11 min manat kompensasiya təklif edib. Amma o, 21 min manata heç bir yerdə ev tapa bilmədiyini deyir. Yani pul olmayan yerdə mən gedib burada taxtada dəmirdim, nə tapırdım həyətin içində satırdım ki çörək pul qazanım. Mən o pulları vermişəm, hamısı nə bilim məktublara vermişəm, onu telegramlara. Mən gedib Cana prezidentə yazmışam, Mehriban xanımın qəbuluna düşmüşəm. Nə bilim hamısı Əzər yol servisi sizə yola salacaq, narahat olun. Amma fakt odur ki heç kim yola salmır. Gölün ətrafındakı evlərin hər kvadrat metrinə 1020 manat kompensasiya təyin olunub. Sakin Ülviyə Əsadova deyir ki, Bakı şəhər icra hakimiyyətində olub və bu kompensasiyanın nəyin əsasında təyin edildiyini ona deməyiblər. Bura gələn MMC şirkəti ilə özünü təqdim edən bir özəl şirkət gəlmişdi. İradə İbrahimova, bir də İlham adında. Onlar cəmaatı burada qorxuzdular. Samiyə dedilər ki, əgər qol çəkib çıxmasanız, sizin pullarınız kəsiləcək, evləriniz yıxılacaq. Hamı qorxusundan heç kim çəkmirdi qol, heç kim razılaşmırdı. Çünki hamı deyirdi ki, biz bu qiyməti istəyirik. Öncə bunları necə 2-3 gün, 4 gün gəldilər, qorxuzdular, hədə qorxu gəldilər. Şəxsən mənim özümə İlham dedi ki, elə eləsən ki, o pul da sənə verməyəcəklər, evi o da yıxacaqlar başına. Ülviyə Əsədova 9 nəfər ailə üzvü ilə birgə yaşayır. Onlara 60 min manat kompensasiya təyin olunub. O istəyir ki, evinin hər kvadrat metri 1500 manatdan hesablansın, ya da evinin ölçüsü boyda ev verilsin. Elə adamlar vardı ki burada, həmin o tərani ilə İlham yoxdur. Onlarla sövdələşib, hələ pul da artıq yazdılar, qoydular ciblərinə. Yarı böldülər. Ülviyə xanım qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənovun qəbulunda olub. Əli Həsənov ona deyib ki, balanslarında mənzil yoxdur. Qadın Sabunçu rayon icra hakimiyyətindən xahiş edib ki, bu rayonun ərazisində ona 2 sot torpaq versinlər. Ödənilən kompensasiya ilə orada ev tiksin. Onlar da balanslarında torpaq sahəsinin olmadığını deyiblər. Mən bir dəfə məcburi köçkün düşmüşəm. Elimi, obamı, evimi, işimi qoyub çıxmışam. Xəstə əlil oğlumla, yoldaşım müharibə veterana, özü könüllü gedib vuruşub. Niyə mən ikinci səfər məcburi köçkün düşməliyəm? Sentyabrda söküntülər başlayarkən qaz, su, işıq xətləri kəsilib. Buradan köçməyən 6 ailə 4 aydır ki, işıq əvəzinə şam, qaz əvəzinə odun yandırırlar. Suyu isə kəsilmiş bordan götürürlər. Su bizim evdə. Sən сказал, я здесь родился, я благодарен Азербайджану, что я здесь родился. У меня душа открытая, чистая, я здесь жил, живу и буду жить. Никуда никогда не уеду. Natalya Vasilyevna oğlunun və özünün evi üçün 300 min manat kompensasiya tələb edir. Amma ona 180 min manat təzminat təyin olunub. O deyir ki, icra hakimiyyətinin işçiləri evinin təmirli olduğunu qeyd etsələr də bunun üçün əlavə pul ödəmirlər. Onun evinin torpaq sahəsini və idman salonunu da hesablamayıblar. İnaçı, ya vəzmu svoy flag Azərbaycana, zakroyu etət İlhamu Aliyevu darogu, daroga rədəm, ya vstanu na darogu, i vstanu, puskay ubivayut, što xətət zəlut, ya lično k nimu vəydu na takta, na kontakt, puskay on vəslüşət mayu düşəvnəyə rano, ya ni magu jit. Sabunçu rayon icra hakimiyyətinin baş mütəxəssisi Fəxrəddin İsmailov deyir ki, sökülən yerdə olimpiya kompleksi və ətrafında çimərlik yaradılacaq. O sakinlərin kompensasiya ilə bağlı şikayətlərini qəbul etmir. Onlara qanunla kompensasiya verildiyini deyir. Bu bizim siyasətdir, dövlətimizin siyasətidir. Orada olimpiya kompleksi tikilirsə, elə qaçqın
vardı orada. Onların hamısına pul verilir, ev verilir. İcra Hakimiyyətinin sözcüsü deyir ki, kommunikasiya xəttlərinin kəsiləcəyi ilə bağlı sakinlərə xəbərdarlıq edilib. O yaşayış olduğu halda kommunal xəttlərin kəsilməsini doğru hesab edir. Bir dənə iki nəfərə görə böyük turbalar, boruları, kəmərlər saxlamaq olmayacaq qızım. Böyük borular gəlir. O tədbir kesilən o zonalar yoxdur, sahələr yoxdur. Orada abatılışı görülür, o qaz xətləri, kəmərlər götürülür, kəsilir. Onların hamısının qabasından xəbərdarı olur. Vəkil Emin Abbasov deyir ki, mülkiyyətçilərin hüquqlarını Azərbaycan məhkəmələri müdafiə etməyəcək. Amma Avropa məhkəməsində işin həlli ilə bağlı perspektiv var. Əmlakın bazar qiymətinə uyğun olmayan qiymətlərlə məcburi qaydada qanuna uyğun olmayaraq alınması, təbii ki, konvensiyanın bir sarı protokolunun birinci maddəsinin pozuntusu kimi qiymətləndirmə təcrübəsi var Avropa Məhkəməsinin prezident hüququnda və Azərbaycan yerli təcrübədə bu kimi halların Avropa Məhkəməsi perspektivi mövcuddur. Vəkil deyib ki, yaşayış olduğu halda işıq, su, qaz xətlərinin kəsilməsi qanun pozuntusudur. Mülkiyyətçilər mənzilində yaşadığı halda mənzillərə verilən kommunikasiya xətləri, yəni enerji xətlərinin, qaz xətlərinin xətlərinə müdaxilələr tamamilə qanunsuzdur. Bu ilk öncə konstitusiyanın hüququ olan təhlükəsiz yaşayış, yaşamaq hüququnun pozuntusudur. Həmçinin mənzil hüququnun pozuntusudur. Qəsəbədə yaşayan ailələr evlərini kimsəsiz qoyub getmirlər. Mağazaya getsələr belə ailə üzvlərindən kimsə evdə qalmalıdır. Onlar icra hakimiyyətinin işçilərinin qəfil gəlib evlərini sökəcəklərindən ehtiyat edirlər. Natalya Vasilyevna isə evində olmayanda icraçıların evinin tavanına asdığı Azərbaycan bayrağına fikir verəcəklərinə ümid edir.